Peyğəmbərin yanına bir kişi gəldi, sahabələr də yanındadılar. Kişinin boyu digər insanlara nisbətən çox balaca idi. Biz rast gəlirik bəzən belə insanlara. Və o Rəsulullahın yanından çıxandan sonra sahabələrdən biri bir qədər gülüş məqsədi ilə söz demədi, əli ilə işarə elədi. Yəni bir növ ki, balaca adam getdi. Peyğəmbər sallallahu əleyhi və səlləm ona baxdı, dedi ki, sən o kişinin qeybətini elədin. Hətta işarə ilə də belə olsa, vacib deyil dilinlə deyəsən, işarə ilə belə olsa, bir insanın haqqında zarafat məqsədi ilə, insanları güldürmək məqsədi ilə, ona tənə vurmaq, ona ələ salmaq olarsa məqsədimiz ki, o özü eşitsə bunu acığı gələcək, xoşu gəlməyəcək və yaxud da bizim üzümüzə vurmasa da belə qəlbən narahatçılıq keçirdəcəksə, bu qeybətdir və yol verilməz haldır. Bu sabahları məsxərəyə yol açır, ələ salmağı adiləşdirir insanların gözündə və əminliklə mən sizə deyirəm ki, insanların küskünləşməsinə səbəb olur. Misal üçün, mən eşitsəm ki, mən oradan çıxandan sonra və yaxud mən orada olmayanda bir qrup insan mənim haqqımda bu cür zarafat edərək bir-birini güldürüblər, mən artıq onlardan küsəcəm. Sabahki səmimiyyət olmayacaq. Və mən daha çox insanlardan şikayət edən, özünə qapanan, depressiv bir insana çevriləcəm. Qeybət, istehza, zarafatlar, yersiz zarafatlar insanları bu vəziyyətə salır. Ona görə də çəkinmək lazımdır.